Ukrayna Prezidenti Volodymyr Zelenskinin iştirakı ilə Silahlı Qüvvələrin Ali Başkomandanlığının qərarca iclasında Ukraynanın şimal ərazilərində təhlükəsizlik tədbirlərinin gücləndirilməsi barədə qərar qəbul edilib. Toplantıda ayrı-ayrılıqda Baş Kəşfiyyat İdarəsinin, Xarici Kəşfiyyat Xidmətinin, Ukrayna Təhlükəsizlik Xidmətinin və Dövlət Sərhəd Xidmətinin rəhbərlərinin Belarusla sərhəddəki vəziyyətlə bağlı hesabatı dinlənilib. Zelenski güc strukturlarının rəhbərlərinə ölkənin şimal sərhədlərinin gücləndirilməsi ilə bağlı tapşırıq verib.